sınav imtihanı. 4. sinif, sual 7. Doğrudan da Elmar bugün çox yorulmuşdu. Cümləsində köməkçinin hissəsini hansı sözlə əvəz etsək, cümlənin mənası dəyişməz. Verilmiş cümlədə köməkçinin hissəsi doğrudan da sözüdür və biz bəndərə baxırıq. A bəndində gərək sözü verilmişdir. Gərək sözü arzu ədatıdır. Biz gərək sözünü yuxarıda qeyd edilmiş cümləyə əvəz edə bilmərik. Məsələn, gərək Elmar bugün çox yorulmuşdu deyə bilmərik. Deməli, bu doğru deyil. B bəndinə baxırıq. B bəndində verilmiş həqiqətən sözü təsdiq bildirən modal sözdür. Modal söz. Bəli, bu bizim cümləmizə uyğun gəlir. Həqiqətən Elmar bugün çox yorulmuşdu desək, cümlənin mənası dəyişməz. Yəni, doğrudan da sözü və həqiqətən sözü təsdiq bildirən modal sözlərdir. C bəndinə baxaq. Deyəsən sözü güman, şübhə bildirən modal sözdür. Deməli, biz deyəsən Elmar bugün çox yorulmuşdu desək, cümlənin mənası dəyişər. Çünki doğrudan da sözü təsdiq bildirən modal sözdür, amma deyəsən sözü güman, şübhə bildirən modal sözdür. Yəni, biz deyəsən sözünü yuxarıdakı cümləyə qoya bilmərik. Bu zaman cümlənin mənası dəyişər. Deyəbəndi, sanki. Sanki bənzətmə bildirən modal sözdür. Sanki Elmar bugün çox yorulmuşdu desək, cümlədə məna olduğu kimi qalmaz. Məna dəyişər. Ona görə bunu da doğrudan da sözü ilə əvəz edə bilmərik. Doğru cavab B bəndidir. Həqiqətən və doğrudan da sözləri hər ikisi təsdiq bildirən modal sözdür, yaxın mənalıdır və onları əvəzləmək mümkündür. Bu zaman cümlənin mənası dəyişməz. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.